tuvalet çıkma yine ha. Virüse göre. Ben oturmuşum evimde. Ha, oturmuşum ailemizle. 4-5-6 nefer aileyim. Ha, yoldaşım 100 maat şey alır. Sosyal alır. 100 maata göre bu 5 aile dolanabilir ya yok. Kanalımıza müraciət edən Şabran rayon sakini Kamran Nuriyev bildirir ki, iki qardaşı ilə birlikdə Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib və yaralanıb. Şikayətçi qeyd edir ki, koronavirus pandemiyası səbəbiylə elan olunmuş karantin rejimi nəticəsində uzun müddətdir evdən çölə çıxmır. Buna görə də maddi cəhətdən çətinlik çəkir. Qeyd edir ki, işsizlər üçün ayrılmış 190 manat bir dəfəlik müavinət üçün müraciət etsə də, yoldaşının adına Bərdə rayonunda torpaq sahəsi olduğundan imtina mesajı göndərilib. 92-ci ildə Qarabağda vuruşmuşam. 3 qardaş vuruşmuşuq. Azərbaycanda heç bir bələşə yoxdur ki, 3 qardaş vuruşun Qarabağda. Özüm yaralanmışam. Sonra mənə vayqımatdan gəldi ki, sən azadsan 3 qardaş olmaz. Özüm də yaralıyam. Xıçımdan bir də kürəyimdən yaralıyam. Can qoymuşam vətən yolunda, azadlıq yolunda. Mən bu müraciət edirəm prezidentimizə, xahiş edirəm prezidentimizdən, Mehriban xanımdan ki, bu mənə layiqli olan, mənə qarşılıq olan 190 manatı versinlər. Mən heç nə istəmirəm, heç Qarabağ əlilliyi istəmirəm. Bırakmışam, can qoymuşam. Oğluma deyir ki, sənə düşmür, torpaq var. Torpaq da ki, yoldaşımın adınadır, torpaq da qalıb Bərdədə. Mən də gedim Bərdədə yetişdirim, yoxsa burada yetişdirim. Əgər torpaq varsa, versin burada yetişdirim torpağımı. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək maddi durumunun çətin və evinin qəzalı vəziyyətdə olduğunu bildirir. O, ona yardım edilməsini xahiş edir. Mən xahiş edirəm. Artıq dərəcədə. Qanun var ki, deyir ki, otur yenə evində. Prezidentimizin qanunu var da, deyir ki, otur çölə çıxma yenə. Virüsə görə. Mən oturmuşam evimdə. Ha, oturmuşam ailəmizlə. 4-5-6 nəfər ailəyim. Ha, yoldaşım 100 manat şey alır. Sosial alır. 100 manata görə bu 5 ailə dolana bilər ya yox. Bir dənə xahiş edən prezidentimizdən. Bəlkə prezidentimizin xəbəri yoxdur bəlkə bu xəbərlərdən. Gedmişəm icra hakimində şahid eləmişəm. Bu da mənim evim. Partlaq partlaq. Fövqəladə hallara getmişəm. Yolu Nəqliyyat Nazirliyinə getmişəm. İcra hakimində 3-4 dəfə getmişəm. Gəlib baxırlar heç bir şey eləmirlər. Gəlmişəm, şahid eləmişəm, getirib 30 manatlığı mənə produkt verib. Ha, 30 manatla mən 2 ay dolana bilərəm. Xahiş edirəm, buna bir əncam qoyun.